Dünyanın ən yüksək yaşayış məntəqələrindən biridir. Dəniz səviyyəsindən nə az, nə çox 2350 metr yüksəklikdə yerləşir. 5000 illik tarixə malik, sirli, sehirli Xınalıq. Bura təkcə Azərbaycan tarixində deyil, həm də dünyada ən zəngin etnografik dəyərlərdən biri, əfsanəvi yaşayış məntəqəsidir. Elə bütün bu üstünlüklərinə görə Ümumdünya Turizm Təşkilatının elan etdiyi ən yaxşı turistik kənd müsabiqəsinə Xınalıq da namizəd gördüb. Bu müsabiqədə dünyanın 160-a yaxın ölkəsi iştirak edir. Müsabiqənin məqsədi bütün dünya boyunca kənd yerlərində yaxşı turizm inkişafı üzrə nümunələr ortaya çıxaran kəndləri aşkarlamaqdır. Həm özünün tarixini, unikallığını, mədəni irsini qoruyub saxlayan, həm də bundan yanaşı müasir turizmin tələblərinə cavab verən kəndləri aşkarlamaqdır. Xınalıq kəndi də biz hesab edirik ki, bu meyarlara cavab verən kəndlərdən biridir. Xınalıq kəndi bildiyiniz kimi ötən il UNESCO-nun Ümumdünya İrsinin ilkin siyahısına daxil edilib. Hazırda Xınalıq kəndində arxeoloji qazıntılar və elmi tədqiqat işləri aparılır. 3 hektardan çox ərazidə yerləşən Kimali Qəbr şadlı qədim qəbristanlıqda qazıntılar davam edir. Həm də kənddə aşkarlanmış epigrafik abidələr və nadir əlyazmalar tədqiq olunur. Ərazidəki pirlər və ziyarətgahların da qeydiyyatı aparılır. Sənədə biz Xınalıq kəndinin unikallığını, onu özünə məxsus edən müstəsna bir məqamlar qeyd edirik. Bunlar onlardır ki, Xınalıq kəndinin, məsəl üçün, əhalisi köçəri həyat tərzi yaşayır. Xınalıq kəndi dünyada yeganə kənddir ki, öz dilində danışır. Xınalıq kəndinin özünə məxsus memarlıq üslubu var. Orada evlər xüsusi qayda ilə tikilir. Yəni, bütün bu məqamlar, həm də onun qədim mədəni irsə malik olması, qədim tarixə malik olması, bütün bu məqamlar hamısı vurğulanıb. Ümumdünya Turizm Təşkilatının 24-cü illik sessiyası Mərakeşdə keçiriləcək. Ən yaxşı turistik kənd nişanını qazanan kəndlər modernləşmə proqramına daxil ediləcək. Bildurə Mikayıllı, Ramil Qoca, Telesəhər.